Ermənistan baş naziri Nikol Paşinyan aprelin 11-də parlamentdə Ermənistan hökumətinin 2023-cü il proqramının icrasının yekunlarına dair hesabatın müzakirəsinə əsr olunmuş yekun çıxışında deyib ki, deyirlər ki, məni tavuşda gözləyirlər. Bağışlayın, mən baş naziri olandan bəri həm rəsmi, həm də qeyri-rəsmi olaraq bir neçə dəfə Voskifarda, Kransada olmuşam. Bir neçə ruhani var ki, durub-durub indi orada kilsə olduğunu xatırlayıblar və şov mərasimi keçirilir. Görəsən, bu kilsəni onlar neçə dəfə xatırlayıblar və orada neçə dəfə ibadət ediblər. Başa düşmürəm, bu nədir? Stand-up mı? Bugün Ermənistan fraksiyası delimitasiyadan danışır. Delimitasiya Sovet xəritələri ilə aparılmalıdır. Sonra məni bəzi əraziləri Azərbaycan adları ilə adlandırmaqda ittiham edirlər. Mən deyirəm ki, Ermənistan SSR-nin tərkibində, yəni sizin dediyiniz kimi sərhədlərin müəyyənləşdirilməsi aparılmalı olan xəritələrdə heç vaxt Azərbaycanın adının çəkdiyi kəndlər olmayıb. Razıyam ki, bu dörd kəndin məsələsi deyil, Ermənistanın məsələsidir. Siz nişanı dəqiq vurdunuz, soruşursunuz ki, Ermənistan nə əldə edəcək? Ermənistan Respublikası Ermənistan SSR ərazisində yaradılmışdır və heç kim bu əraziyə meydan oxuya bilməz. Amma onu da başa düşməliyik ki, bu bir hərəkətlə həyata keçirilə bilməyən bir prosesdir. Təbii ki, bu prosesdə risklər ola bilər, lakin onları idarə etmək lazımdır deyə Nikol Paşinyan vurğulayır.